Düşmüşəm, cananın üzün görmüşəm, başdan ayaqdan olmuşam. Sofim mənəm, safim mənəm, şafim mənəm, ərnim mənəm, heyran mənəm, dərdinə dərman olmuşam. Mənim mənəm, kafir mənəm. Hausik mənəm, abid mənəm, mömin mənəm, kafir mənəm, mən kull insan olmuşam. Gah çıxmışam İsa kimi, çərx üstündə oturmuşam, gah enmişam Yusuf kimi, Misridə sultan olmuşam, Sərrahu bəhri qudrətəm, Yaqut kani vəhdətəm. Şimdi gəlib nəsibiyəm, xak ilə yeksan olmuşam. Şimdi gəlib nəsibiyəm, şimdi